səhər yeməyi sifariş eləmişəm. Və öncəsindən bir pivə verirlər. Fransız markasıdır, balacadır. Səhər yeməyində pivə qəşəng gedir. İndi yeməyimi gözləyirəm. Restoranın adı Richox. Maraqlı bir yerdir, qiymətləri də. Yəni buna görə 6 evro verdim, çox deyil. Amma səhər yeməyi 24 evrodur, gözləyirəm görüm nə gələcək. Dostlar, bu sandviçdir, içində toyuq əti var və fərqli salat növləri var. Və olmazsa olmaz İngiltərədə fried meal'lardır. Yəni bu millət bütün səhər də, günortada, axşamda yağda qızardılmış şeylər yeyirlər. Ona görə də insanlar kökəlir, amma dayanmadan qaçırlar, bu balansı saxlayırlar. Gün ərzində minlərlə, milyonlarla qrup görürsünüz ki, qaçırlar. Bu da mənim olduğum hal-hazırda yemək yediyim yerdir. Dadına baxaq. Nuş olsun, çox sağ olun.